Bildiyiniz kimi Rufo Gencinski'nin bir neçə ay bundan qabaq Cədəbəyin vəziyyətinə baxmaq videosunu sizlərə yayımlamışdı kanalımızda. Namik qəhbə kimdir Cədəbəyin vəziyyəti? Cədəbəydə vəziyyət var bilə. Cədəbəyin vəziyyətinə baxır. Sonradan sosial şəbəkələrdə Aşıq Namiqin şəkillərini paylaşmışdılar ki, Rufo Gencinski o Namiqi deyir. Aşıq Namiq video çəkərək açıqlama verdi ki, xeyr, o Namiq mən deyiləm. Rufo qardaş başqa Namiqin adını çəkir. Bir çox yerdə baxıram, mənim şəkillərimi paylaşırlar ki, güya Rufo məni deyir. Rufo mənlə işi yoxdur, Allah Rufo qardaşımıza can sağlığı versin. İndi təqdim edəcəyimiz videoda isə Rufonun Cədəbəy videosuna bir qardaş açıqlama verib və bildirib ki, Rufo haqlıdır, bəli, amma indi hal-hazırda nəinki Cədəbəyin, obşi Azərbaycanın vəziyyətinə səngərdə xidmət edən əsgərlərimiz baxır. Allah əsgərlərimizi qorusun. Buyurun, videonu sizə təqdim edirik. Son zamanlar sosial şəbəkədə belə bir video yayılır. Qanı oğru Rufo kəndisi belə bir kəlmə işlədir. Namik kimdir ki, Cədəbəyin vəziyyətə baxır. Cədəbəyin vəziyyəti var bəyən. Belə baxanlar haqlı da deyil. Ancaq nə ki Cədəbəyin, Azərbaycan heç bir yerində nə vəziyyət var, nə də vəziyyətə baxan. Əgər belə olsaydı, indi insanlar kasıbçılıqdan əziyyət çəkməzdilər. Qaldı ki, digər məsələlərə, Cədəbəydə də və Azərbaycan hər bir yerində vətəni qoruyacaq iki doğullarımız var. Yaşasın Azərbaycan xalqı.